Salam dostlar, mən Rəsul Rızayev. Bugün Servlet dərslərimizin 6-cı seriyasını artıq başlayırıq. Bugün biz Session Listener klassları haqqında danışacağıq. Nədir bu Session Listener? Biz Session Listener klass vasitəsilə baş verən prosesləri, eventləri tuta bilərik, listen edə bilərik. Məsələn, onların nə qədər müddətə baş verdiyi bizə maraqlıdırsa, istifadə edə bilərik. Web konteyner içərisindəki session'a baş verən dəyişikliklər, məsələn, attribut əlavə olunduqda, session əlavə olunduqda, destroy olunduqda bunları tuta bilərik. Request göndərilərkən, destroy olarkən nələr etməli olacağımı izləyə bilərəm və yaxud listen edə bilərəm. Biz necə yaradırıq listener klassımızı? Gəlin onu göstərək. Web Application Listener seçirik. Burada siz kontekst izləmək istəyirsə, session'ı, request'i, bunları özünüz hansını istəyirsinizsə, hansısa lazımsa onu seçə bilərsiniz. İndi mən sadəcə izah eləmək üçün hamısından implement olunmuş bir klass yaradacağam. Gəlin indi bir-bir görək. Burada ilkin olaraq Servlet Context Listener. Biz bu metod vasitəsilə kontekstimiz belə yazımda deploy olunarkən destroy'dan isə destroy olar, yəni deploy'dan öncə çalışacaq. Servlet Context Attribute Listener'da isə 3 dənə metodun override olunduğunu görürsünüz. Bu isə kontekstimizə attribut əlavə edilərkən attribute removed kontekstimizdə attribut silinərkən və replaced context attribute dəyişərkən. Ondan sonra gəl burada istfde session listener'ımız var. Session yaradılarkən və destroy edilərkən tuta bilərik. istfde session attribute listener session'a attribut əlavə olunarkən session'dan attribut silinərkən var istifadə olunur. Sonra nə var? Bunu da bildiniz. Yazaq. Session'dan attribut dəyişərkən yazaq. Request. Servlet Request Listener. Sorğu başa çatdıqda destroy, sorğu göndərdikdə initialize işə düşür. Gəlin burada belə bir şey eləyək. Servlet request'imiz buradan sırada Servlet request'imizi tabii ki bu cast eləmək istəyir. Bundan sonra biz oradan passimizi götürə bilərik. Passimizi götürdük. Yəni mesaj yazaq. Bu da request sonlanarkən bir də göstərək ki, hansı pass request sonlanır. Kopyaslanmaq gərək initialize request göndərilərkən passda yazdıq. Bir də request attribut var, istfde Servlet Request attribut var.
O zaman ise 3 tane yine burada override olunur metodu. Burada da yazaq request attribute əlavə edildi. Bura nə yazmaq olar? Bura bir sıradan get name və validəsini göstərək. Burada attribut silinərkən burada isə attribut dəyişiklik İndi bundan sonra isə biz web.xml-imizdə listenerimizi tanıtmalıyıq. Listener bir neçə listener də ola bilər. Burada istəsək onları da yenə listener tagı arasında biz tanırdırıq. Gəlin bir görək. Listener klassımızı göstəririk. Belə. Gəlin run edək. Context deploy olunarkən, context attribut əlavə edilərkən, request göndərilərkən, gördünüz burada hansı formu my form request attributda dəyişiklik olarkən və request sonlanarkən. Listener istifadəsi də bu qədər. Bugünlük bu qədər. Görüşənədək hələlik.